Qətər dövlətinin baş nazirinin müavini və xarici işlər naziri Şeyx Məhəmməd bin Əbdürrəhman Altani ilə Azərbaycan xarici işlər naziri Ceyhun Bayram arasında görüş olub. Görüş zamanı iqtisadi, investisiya, ticarət layihələri, alternativ enerji sahəsində əməkdaşlığın inkişafı, işğaldan azad edilmiş ərazilərə Qətərdən olan sərmayədarların cəlbi məsələləri müzakirə olunub. Azərbaycan və Qətər hökumətləri arasında ümumi vətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqqında saziş imzalanıb. Sonra isə xarici işlər nazirlərinin brifinqi keçirilib. Nazir Ceyhun Bayramov bildirib ki, son zamanlar Ermənistanın siyasi rəhbərliyi tərəfindən pozitiv mesajlar verilsə də, hələ ki əməli addımlar görünmür. Azərbaycan tərəfi təbii ki, bu istiqamətdə gedən bütün prosesləri diqqətlə izləyir və burada hər kəs əmin ola bilər ki, atılmış istənilən müsbət addım qarşı tərəfdən Azərbaycan tərəfində də eyniliklə qarşılanacaq və bizim tərəfimizdən də müsbət addımlar atılacaq. Eyni zamanda biz bütün hər hansı bir revanşist çağırışlar edən və revanşist fikirlər irəli söyləyən qüvvələrə tövsiyəmiz ondan ibarətdir ki, bu yanlış yol və yanlış istiqamətlə getməsin, bu heç kimə İlk növbədə bunu səsləndirənlərə heç bir yaxşı nəticələr vəd etmir.